Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Qəbələ televiziyasının 21:00 olan xəbər buraxılışını sizlərə təqdim edirik. Sizinlə studiyada mənəm Amaliyyə İzzətqızı. Gəlin əvvəlcə anonsları nəzər salaq. Azərbaycan Respublikasının Prezidenti Türkiyənin Milli Müdafiə Nazirini qəbul edib. Qəbələ rayonu üzrə 17 məzun qəbul imtihanlarında 600-dən yuxarı bal toplayıb. Şəkidə avtomobil ağaca çırpılıb, xəsarət alan var. Göyçayda güclü sel körpünü apardı. Uşaq qidaları bahalaşır. Sabaha gözlənilən hava proqnozu. Təfərrüatıyla Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev avqustun 27-sində Türkiyə Respublikasının Milli Müdafiə Nazirini qəbul edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev avqustun 27-sində Türkiyə Respublikasının Milli Müdafiə Naziri Yaşar Güləri qəbul edib. Dövlətimizin başçısı Yaşar Gülərin Türkiyənin Milli Müdafiə Naziri vəzifəsinin təyin edilməsini Türkiyə Prezidenti tərəfindən göstərilən böyük etimad kimi dəyərləndirdi və ona vəzifəsinin icrasında uğurlar arzuladı. Qəbələ rayonu üzrə 17 məzun bu il keçirilən qəbul imtihanlarında 600-dən yuxarı bal toplayıb. 2022-2023-cü tədris ili əvvəlki tədris illərində olduğu kimi Qəbələ rayonu təhsil kollektivləri üçün uğurlu olmuşdur. Çox sevindirici aldır ki, bu il rayonun 53 tam orta məktəbinin 1220 nəfər məzunundan 36 nəfəri fərqlənmə attestatına layiq görülüb. 17 nəfəri qəbul imtihanlarından 600-dən yuxarı bal toplamışdı. Qeyd edək ki, son illər ölkəmizdə təhsilin inkişafı ilə bağlı kompleks tədbirlərin həyata keçirilməsi, təhsil müəssisələrinin maddi-texniki bazasının möhkəmləndirilməsi, müəllimlərin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində atılan addımlar Qəbələ rayonunda da təhsilin keyfiyyətinə birbaşa təsir edən amillərdəndir. Tələbə adını qazanmış bütün məzunları təbrik edir, onlara təhsildə və həyatda uğurlar arzulayırıq. Davam edirik. Şəkinin İncə kəndində avtomobil ağaca çırpılıb. Qəza nəticəsində xəsarət alan var. Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinə Şəki şəhərinin İnçə kəndində yol nəqliyyat hadisəsinin baş verməsi ilə əlaqədar xilas edici köməyinə ehtiyac yaranması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğına Mühafizə Xidmətinin müvafiq xilas etmə qüvvələri çağırış üzrə cəlb olunub. Əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, Vaz markalı minik avtomobili yol kənarındakı ağaca çırpılıb. Bir nəfər avtomobildə sıxılmış vəziyyətdə qalıb. Həyata keçirilən xilas etmə tədbirləri nəticəsində bir nəfər müxtəlif xəsarətlərlə nəqliyyat vasitəsindən çıxarılaraq təcili tibbi yardım briqadasına təhvil verilib. Ötən gün yağan güclü yağışdan sonra dağlardan gələn sel suları Göyçay rayonunun Qara Məryəm kəndində bir sıra fəsadları yol açıb. Kəndin bəzi əkin və həyətyanı sahələri avtomobil yolu bir müddət su altında qalıb. Sosial şəbəkələrdə yayılan videoda isə Qara Məryəm kəndində güclü selin körpünə aparması əks olunur. Uşaq qidalarının qiyməti artmaqda davam edir. Əczaçıların sözlərinə görə sözü gedən qidaların qiyməti artan templə davam edir və son 1-2 ay ərzində bu fərq özünü daha qabarıq göstərir. Uşaq qidalarının qiyməti artmaqda davam edir. Satış nöqtələrində qiyməti 100 manatdan çox olan uşaq qidaları var. Valideynlər isə qiymətləri artsa da uşaq qidalarını məcbur qalıb aldıqlarını bildirirlər. Çox uşaqlı ailələrdə isə vəziyyət daha da çətinləşir. İqtisadçı ekspert Altay İsmailov hesab edir ki, qidaların bahalaşmasının iki səbəbi var. Onun fikrincə, əgər daxili tələbatı ödəmək üçün keyfiyyətli qidalar istehsal olunarsa, bu kimi problemlər aradan qalxa bilər. Həmçinin valideynlərdə zərurət olmadığı təbii qidalara üstünlük verməli, sonrakı yaş dövrlərində isə hazır uşaq qidalarının istifadəsini azaltmalıdırlar. Avqustun 28-ni gözlənilən hava şəraitinə nəzər salaq.
Avqustun 28-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən bildirilib. Gecə və səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 20-24 dərəcə isti, gündüz 27-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunundan 753 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 65-75%, gündüz 45-50% olacaq. Azərbaycan rayonlarında hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24 dərəcə isti, gündüz 29-34 dərəcə isti. Dağlarda gecə 10-15 dərəcə isti, gündüz 16-21 dərəcə isti olacaq. Sonda daha bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm ki, Qəbələ Televiziyası müxbir və montaj vəzifələrinə vakansiyalar elan edir. Bu vakansiyalar üzrə müraciət etmək istəyən şəxslər 099 399 0036 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Bugünə olan xəbərləri diqqətinizə çatdırdıq. Sizinlə studiyada mən idim, Amaliyyə İzzətqızı. Sabah eyni vaxtda görüşmək ümidi ilə bizi sosial şəbəkələrdən və YouTube kanalından izləməyi unutmayın. Sağ olun, salamat qalın.